Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ötən gün Prezidentin sərəncamı ilə vəzifəsindən azad edilmiş Abşeron rayonunun keçmiş icra başçısı İradə Gülməmmədovanın əmlaklarının siyahısı dərc edilib. Sən demə, keçmiş başçının şəhərin demək olar ki, bütün səmtlərində villaları, klinikaları var imiş. Siyahı isə tam olaraq belədir. Varovski qəsəbəsində VMI Med klinikası və Afgen klinikası. Binəqədi rayonu Varovskidə 4 mərtəbəli villa və Zümrüd uşaq bağçası. Binəqədi rayonu 9-cu mikrorayonda Zeytunluq deyilən ərazidə 20 sot torpaqda 3 mərtəbəli villa. Bu arada onda qeyd edək ki, həmin ərazidə 1 sot torpağın qiyməti niyazına çox 150 min manatdır. Villanın tikintisinə isə deyilənlərə görə 1 milyon manat vəsait xərclənib. Gülməmmədovanın təkcə Bakıda deyil, eyni zamanda rayonda da mülkləri var. Belə ki, onun Quba rayonu Qəçəriş kəndində 20 sot torpaqda villası və Görədil, Masazır qəsəbələrində də villası var. Bundan başqa keçmiş icra başçısının Elmlər Akademiyası metro stansiyası yaxınlığında 200 kvadratlıq və Nərimanov rayonu Heydər Əliyev mərkəzinin yaxınlığında 2 mənzili var. Eyni zamanda onun Bakı şəhərində aptiklər şəbəkəsi də fəaliyyət göstərir. Uzun zamandır ki, davam edən keçmiş səfir Eldar Həsənovun məhkəməsi bugün nihayətləndi. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əfqan Hacıyevin sədrliyi ilə keçirilən prosesdə hökm oxundu. Hakimin hökmü ilə Eldar Həsənov 10 il müddətinə azadlıqdan məhrum edildi. Xatırladaq ki, Eldar Həsənov Azərbaycan Respublikasının Rumıniya, Serbiya Respublikası, Bosniya və Herzegovina və Montenegroda fövqəladə və səlahiyyətli səfiri kimi fəaliyyət göstərdiyi 2010-2020-ci illərdə qabaqcadan əlbir olan bir qrup şəxs alında 17 milyon 931 min 316 manat pul vəsaitini səfirliklər üçün yeni inzibati binaların alınması, eyni zamanda təmir tikinti işləri ilə əlaqədar israf etmə və mənimsəməsinə cinayət yolu ilə əldə edildiyini bilə-bilə 11 milyon 804 min 661 manat məbləğdə pul vəsaitini legallaşdırılmasına rəsmi sənədlərlə bilə-bilə yalan məlumatlar daxil edərək vəzifə saxtakarlığı törətməsinə, vəzifəli şəxs kimi vəzifə səlahiyyətlərindən sui-istifadə etməklə dövlətin qanunla qorunan mənafelərinə ağır nəticələrə səbəb olan 327.373 manat məbləğində mühüm zərər vurmasına və dövlət büdcəsinin xeyli miqdar təşkil edən 192.387 manat pul vəsaitindən təyinatı üzrə istifadə etməməsinə əsaslı şübhələr müəyyən edilərək haqqında cinayət işi açılmışdı. Bu arada hakim Eldar Həsənova 10 il hökm oxumaqla kifayətlənməyib, eyni zamanda onun bütün əmlaklarını müsadir edib. Səfirin müsadir olunmuş əmlakları isə bunlardır. Sabunçu rayonu Nardaran qəsəbəsində bağ evi və torpaq sahəsi. Nəsimi rayonunda yerləşən mənzil, Nərmanov rayonunda yerləşən mağaza, Abşeron rayonu Novxana qəsəbəsində yerləşən torpaq sahəsi, Xətai rayonunda yerləşən fərdi yaşayış evi, Montenegroda yerləşən mənzil. Bu arada məhkəmə eyni zamanda cinayət işi üzrə zərər çəkmiş qismində tanınmış Xarici İşlər Nazirliyi və Maliyyə Nazirliyinin dəymiş ziyanla bağlı qaldırdığı 18 milyon 500 min manatlıq iddiasını da təmin edib. Azərbaycan daha bir ölkə ilə viza rejimini ləğv etdi. Azərbaycan Respublikası hökuməti ilə Serbiya Respublikası hökuməti arasında ümumvətəndaş pasportlara malik şəxslər üçün viza tələbinin qarşılıqlardan qaldırılması haqda sazişin təsdiq edilməsi barədə qanun layihəsi, Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin toplantısında müzakirə edilərək plenar iclasa tövsiyə olunub. Xatırladaq ki, daha öncə Azərbaycanla Qətər arasında viza rejimi qarşılıqlı ləğv edilmişdi.
Yasamal rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyatlar zamanı narkotiklərin qanunsuz dövrəsi ilə məşğul olan 8 nəfər saxlanılıb. Qanunsuz dövrəyədən 25 kilogramdan artıq narkotik vasitə və psixotrop maddə çıxarılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Yasamal rayon polis idarəsinin narkotiklə mübarizə bölməsinə daxil olmuş əməliyyat məlumatı əsasında keçirilən əməliyyat zamanı əvvəlcə paytaxt sakini Namiq Həsənov saxlanılıb. Onun üzərindən eləcə də evindən ümumilikdə 25 kilogram 151 qram heroin və marixuana aşkar edilib. Namiq Həsənov ifadəsində narkotik vasitələri satmaq məqsədi ilə əldə etdiyini bildirib. Həyata keçirilən digər əməliyyat zamanı Yasamal rayon da narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan Fuad Əlizadə, Elvin Mustafayev, Xəyal Hüseynzadə, Elnur Heydərov, Vahid Şirinzadə, Hüseyin Məmmədov və Tayyib Almyaşayev tutulublar. Adları sadalanan şəxslər narkotik vasitələrin satışı ilə məşğul olduqlarını etiraf ediblər. Bugün Cenevrədə ABŞ-ın dövlət katibi Antony Blinkenlə Rusiyanın xarici işlər naziri Sergey Lavrov arasında görüş olub. Görüşdən əvvəl Blinken jurnalistlərə açıqlamasında bildirib ki, əgər Rusiya Ukraynaya hücum etməyə qərarı alsa, cavab qəti və sərt olacaq. Bununla yanaşı Blinken həmçinin bildirib ki, ümid edir ki, diplomatiya və dialoq bu proseslərin həllində qalib gələcək və ABŞ Rusiya ilə fikir ayrılığını sülh yolu ilə aradan qaldıracaq. Rusiyanın Ukrayna sərhədlərinə kontingent yığması isə qərblə münasibətlərini gərginləşdirir. Bu arada ABŞ Ukraynada fəaliyyət göstərən diplomatlarına hər an təxliyəyə hazır olmaları barədə göstəriş verib. Və sonda yanvarın 22-sinə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-a yaxın, gündüz isə 5-7 dərəcə. Bakıda gecə 0-a yaxın, gündüz 5-7 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-70 faiz olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz olacaq, gecə və səhər duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 2-7 dərəcə şaxda, gündüz 6-9 dərəcə isti. Dağlarda isə gecə 8-13 dərəcə şaxda, gündüz 0-5 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.